bir icazem olmadan, heç bir sənədə qol çəkmədən, gəlib heç bir kəsin üzünü görmədən gəlib mənim evimi söküblər. Mən özüm bu saat hal-hazırda prezident seçkisinə məşğulam. Bax, bu dəqiqədə treningdən sırasını icazə alıb gəlmişəm. Zəh vurublar ki, ev sökülür. Siz ev icazə... Belə şey olar. İcazə... 45 kvadrat mənim evimdir. Buna verir 50 min manat. 50 min manata mən nə alım? 2 dənə yetkin övladım var. Yoldaşımdır mənəm. Hara yerəşir? Bir otaq da düşünür. Hara yerəşir? Belə haqsızlıq olar. Prezidentin fərmanı var. 1500 manat ən azından kvadratına pul verilməlidir. Niyə verilmir? Hanı o pullar? Hal-hazırda evinizin kvadratını hesab edir. 45 kvadrat hesablayıb, halbuki nə köməkçi sahəni hesablayır, nə həyəti hesablayır. Yaxşı, hamısına göz yummuşuq. Heç olmasa o 45 kvadrata 1500-dən hesablasınlar, versinlər də. 33 kvadrat, 18 min. Biz də qol çəkməmişik. Amma gəlib çəkiblər. 33 kvadrata. 33 kvadrata 18 min pul veriblər. Kvadrata nə qədər kompensasiya verirlər? Heç nə kompensasiya verməyiblər, nə heç nə. Pulunuz götürüldü banka? Hə, 18 min. 33 kvadrata. Qol çəkməmişik, amma gəlib çəkiblər. 260 kvadratdır. 50-60-ını çıxardıblar. Deyirlər ki, bu yox. Sizin evinə gedib pul ayırıb? Bizə ayırıblar 190 min. 260 kvadrata. Qanunu, Türkçalı. Ələvəsini heç demirəm. 10 kvadrat ələvəsi. Pulunuz bankda keçirdi. Köçürüb 190 min. 195 min keçmişdi. Deyiblər, 5-i də çəkiblər dala. 190 min. Abi, gedin, dur, Mən o prezident uğrunda ona görə mübarizə edirəm ki, onun o humanist qərarları var. Humanist fərmanları var. Niyə onlar yerinə yetirilmir? Sizin 45 kvadrat eviniz var, düzdür? 45 kvadratı 1500-dən hesablasınlar. 1500-dən hesablasınlar, nə qədər edir? 45-li köməkçi sahəsi də var. Bu adama 70 min pul yazdılar. Nə qədər hesablanır? 70 min pul yazdılar, o da onu qane edirlər. Həmin vəsaitdə kapital maliyyə planına köçürülürdü. Mən götürməyəcəm və axıra qədər mübarizə edəcəm. Siz razı deyilsiniz. Razı deyilsiniz. Yenə də komissiya təkrar baxılacaq. Daşınmaz əmlakın rejestr xidmətinə müraciət olunacaq. Onlar sizin ölçülərinizi bir daha təkrar dəqiqləşdirilərə. Qiymət təşdiq olunacaq. Ölçüdən getirir söhbət. Sən bu adamın evini gətirdin, söhbətdin. Bunun cəzası olmadan. Bu qol çəkmədən. Ev sökülməyib. Hakim, bu adam mən evin içini boşaldıq. Evdə mən boşaldım. Evin yarısı bunun da axırı. Aydındır da, aydındır. Evin yarısı onun da. Məlum oldu ki, ayın 9-undan seçkilərə start verdim, elə mi? Mən də bir 10 günlük istirahət götürdüm ki, bir balaca başımı incəldim. Bilirsiniz, o seçki necə ağır prosesdir. Mən birinci dəfədir məntəqə sədri oluram. Yaxşı, bunu mən yola verməliyəm ya, yox? Haki, sən get öz çıxı. Qadın, get. Niyə istəyir? Sizə lazım, adam var. Qovunma heç nə olmaq. Adək! Açım orda! Şahı, qabağa gəl! Adam var, adam var! Adam var, adam var! Adam var, adam var! Adam var! Ama hayatıyla niye olmuyorsun? Ne çıkmış aşağı onu? Get çıkart. Get çıkart. Polis gömülsün. Gelin buraya. Aksa da. Ben özüm çıkmışım bir yerde. 15'i. İkincil idi. İkinci deve seçilinde. Bəli, 2003'ün 15'i idi. Neçəsi idi? Bəli? Bəli, 2013'ün 15'i. 15'i. Ben çıkın televizyaya çıkış edelim ki Heydər Əliyev Məktəbi Akademiyada İsa niyə səs verirsiniz? Mən dedim ki, İsa maşinlikdir, cəmatın çörək, saat altında çörəyi yadda çıxmayıb. İlham Əliyev Akademiyadan dərs alır. Mən özüm çıxış eləmişəm, Qəzənfər müəllim. Çıxış eləmişəm mən liderdə. Şeyi çıxarıb gətirə bilərəm. Yox, mən dedim, yana bu cür bir şey eləmişik. Narazılıq, bu gələcək söhbət edəcək. Narazılıq oldu ki, qardaş vermirlər də. Öldürürlər, 260 kvadrat gətirir, 190 min pul yatırır. Bunu gördü, çaşbaş qalmış, evimizdə iş. 800 dedim bir yerə, 800-dən gəyim, mən nə alım? 800 markdan mən nə alım? Mənim obyektimizdə yazdı, obyekt idi,
işləyirdi abiyyək, dolanırdı, buradan dolanırdı. Gəldilər burada, söylədilər evin beşi içində, bütün mebelim zaten, hamısı dağılır. Qoca adama qol çəkdirib, başqasının yerini, başqasının evini söküb. Nə dər olacaq onun üçün? İcazəsiz söküblər. İcazəsiz, bək, başqası qol çəkməmiş. Qoca adama qol çəkdiriblər ki, şeydir. Başqasının evini söküblər. O qızın evini söküblər. Sizin evləri söküblər? Bizim yox ev, qohumun evini söküblər. Bilməm, sizin evləri söküblər. Kompensasiya nə edir kəsiblər sizə? Vermiblər, 1000 manat. 1000 manat kvadratdır. Amma prezident 1500 verir. Sizin evin neçə kvadratdır? 200. 200. Qoz banka götürülür? Yox. Çöçürmüyor.